Salam, xəbərlərə baxırsınız. Sumqayıtda orta məktəb binasında yanğın olub. Sumqayıtda məktəbdə yanğın olub. Xəbərə görə şəhərdə orta məktəbin yerləşdiyi 4 mərtəbəli binanın 3-cü mərtəbəsində bir otağın giriş qapısı qismən, sahəsi 30 kvadrat metr olan sinif otağında kitab şkafı və içərisinə yığılmış əşyalar 5 kvadrat metr sahədə, dəhlizdə 2 ədəd stul və 1-ci mərtəbəsinin dəhlizində masanın üzərində parça örtük yanıb. Binanın qalan hissəsi yanğında mühafizə olunub. Yanğında mühafizə bölmələri tərəfindən söndürülüb. Efirdə Azərbaycanlı prezidentliyə namizədin üstünə su tökdülər. Hadisə sosial ödənişlər və maaşlarla bağlı müzakirələrin aparıldığı verilişdə baş verib. Ukraynanın Zinc telekanalının canlı yayımında deputat Sergey Shaykhov, Dövlət Fiskal Xidmətinin sabiq rəhbəri prezidentliyə namizəd Roman Nəsirova su atıb. Hadisə sosial ödənişlər və maaşlarla bağlı müzakirələrin aparıldığı verilişdə baş verib. Xəbərə görə, Shaykhov Nəsirova, siz insanlara maaşlar, pensiyalar haqqında danışmışsınız, hansı hakimiyyətdə çalışmışsınız, deyə sual verib. Azərbaycanlı Nəsirov isə yaxşı ki, soruşdunuz, deyə cavab verəndən sonra oponenti sizə sərinləmək lazımdır, deyərək masa üzərindəki su ilə dolu stəkanı götürüb və suyu Nəsirova tərəf atıb. Nəticədə Nəsirovdan çox verilişin aparıcısı və digər iştirakçılar islanıblar. Putin yenidən sərt addım atdı və 9 generalını birdən işdən azad etdi. Rusiya prezidenti Vladimir Putin güc strukturlarında çalışan 9 generalı vəzifəsindən azad edib. RIA Novosti xəbər verir ki, Putin bununla bağlı müvafiq sərəncam imzalayıb. İşdən çıxarılanlar arasında general-leytinant, Rusiya Fövqəladə Hallar Nazirliyinin Sibir Regional Mərkəzinin rəisi Sergey Didenko, Rusiya İstintak Komitəsi sədrinin baş köməkçisi general-mayor Irina Zeybert, Daxili İşlər Nazirliyinin Krasnoyarsk əyaləti üzrə Baş İdarəsinin rəis müavini general-mayor Aleksandr Kuznetsov və general-mayor Vladimir Nikitiyev də var. Gəncə məktəblərindən birində maraqlı və təəssüf doğuran olay olub, belə ki, 10 saylı məktəbin direktoru və valideyn arasında dava olub. Sosial şəbəkələrdə Azərbaycandakı məktəblərdən birində çəkildiyi iddia edilən görüntü yayılıb. Kadrlarda iki qadının əlbəyağı davası əks edilir. Məlumata görə hadisə Gəncədəki 10 saylı orta məktəbdə baş verib və dalaşanlar həmin təhsil müəssisəsinin direktoru ilə şagirdlərdən birinin valideynidir. Ətrafda olanlar isə bir-birini saçından tutan qadınları ayırmağa cəhd edirlər. Davadan sonra qadınlardan birində isterika başlayır, o qışqıraraq ağlayır. Digərləri isə onu sakitləşdirməyə çalışırlar. Təhsil Nazirliyindən verilən məlumata görə yayılan videonun nə zaman çəkildiyi bilinməsə də araşdırma aparılır. Həmin yer məktəbdə ola bilər, klub və digər məkan da ola bilər, deyə Təhsil Nazirliyindən deyilib. Nəhayət ki, bütün dünyanın dörd gözlə gözlədiyi böyük görüşün vaxtı bəlli oldu. Trump-la Kim Jong Un fevral ayının 27-28-də Hanoyda görüşəcəklər. Şimali Koreya və ABŞ liderlərinin ikinci görüşü fevralın 27-si və 28-sində Hong Kongda keçiriləcək. Bunu cümə günü Amerika prezidenti Donald Trump öz Twitter hesabında yazıb. Mənim nümayəndələrim olduqca məsuldar görüşdən və Kim Jong Un ilə ikinci samitin keçirilmə vaxtını və tarixini razılaşdırdıqdan sonra yenicə Şimali Koreyanı tərk ediblər. O, fevralın 27-si və 28-sində Hong Kongda, Vietnamda baş tutacaq, deyə Trump öz Twitter hesabında yazıb. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.